Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Hatırladım ki, xəbərlərimizə Baku City Hospitalın həkimi, uzman ürək-damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxırsınız. Doktor müayinəsinə yazılmaq üçün şəxsi nömrəsini qeyd edirəm, yazın 050-742-2233. Keçid edək xəbərlərimizə. Diyeta saxlayan xanımlar bilsin ki, sonunda onsuz da əvvəlki çəkilərinə qayıdacaqlar. Səbəb isə odur ki, insan əgər nədənsə, biraz da olsa sevinirsə, əvvəl-axır onu eləməyə meyilli olur. Bəs nə eləmək lazımdır? Arıqlayandan sonra çəkini necə saxlamaq lazımdır? Bu barədə Baku City Hospitalın endokrinoloqu Lalə Alcan danışıb. Bütün diyetalar müvəqqəti arıqlama verir. Pəhrizə riayət etməyən kimi insanın əvvəlki çəkisi qayıdır. İnsan özünü bədənində sevinç hormonları ifraz edən sevdiyi qidalardan məhrum etdikdə, bir müddət sonra hər hansı bir kiçik sarsıntıdan yenidən onları istehlak etməyə başlayır. Nəticədə uzun müddət əziyyətlə əldə edilən bədən quruluşu itir. Bəs arzu olunan çəkini daimi saxlamaq üçün nə etməliyik? Sualın cavabını Baku City Hospitalın həkimi, gastroenteroloq Lalə Alcan STV-yə müsahibəsində açıqlayıb. Bir insan arıqlamağı istəyirsə, onun dietası olmamalıdır. Onun dietası olmamalıdır. Yəni, dieta dediyimiz bir məhdud zaman və məhdud qida. O zamanın məhdudiyyəti ki var, o da insanları əslində məhv eləyən. Niyə? 6 ay dieta saxlayır, istədiyi çəkiyə gəlir, düşür, düşmür, düşür, ya fərqi yoxdur. 6 ay bitdikdən sonra tamam, yenə 6 ay öncəki qidalanma tərzinə gedir. Yəni, belə düşünün, mən hər zaman bir şey deyirəm. Qidalanma, insan qidadan alimentar kökəlibsə, baxın, kökəlmənin də səbəbləri var da, var alimentar, yəni qidaya bağlı olaraq kökəlir, var hansısa bir xəstəliyin yan təsiri olaraq kökəlir, var. Alimentar kökəlməsi varsa bir insanın, aşırı dərəcədə qida qəbul etdiyinə görə, həyat fəaliyyəti məhdud olduğuna görə, yəni aktiv həyat tərzi olmadığına görə kökəlibsə, bunun zərərli vərdişidir. O qidalanma, o insanın zərərli vərdişidir. Zərərli vərdişi tərgidib, yenidən həmin zərərli vərdişi geri qayıdanda yenə eyni çəkini alacaqlar. Çünki o insanın çəki almasının səbəbi o patoloji qidalanmasıydı. Sonda endokrinoloq Lalə Alcan sağlam və ideal bədən çəkisi üçün açıq havada ən azı 2 saat sürətlə gəzməyin və axşam saat 6-dan sonra qətiyyən yemək yeməməyin 2 ən vacib şərt olduğunu bildirib. Bakının Nərimanov rayonu ərazisində yanğın baş verib və 23 nəfərdən çox insan xəsarət alıb. Hazırda xəsarət alanlar haqqında məlumatı Klinik Tibbi Mərkəzin mətbuat katibi Ruzbeh Məmməd verib, birlikdə izləyək. Bakıda 23 nəfər yanğından xəsarət alıb, kliniki tibbi mərkəzdən bununla bağlı açıqlama verilib. Yanğından xəsarət alan və kliniki tibbi mərkəzə hospitalizasiya edilən 23 nəfərdən 18-inə ilkin tibbi yardım göstərilib, evə buraxılıb. Kliniki tibbi mərkəzin mətbuat katibi Ruzbeh Məmməd məlumat verib. O bildirib ki, qalan 5 nəfərin müalicəsi mərkəzin toksikologiya şöbəsində davam etdirilir. Onların vəziyyəti ağır stabil qiymətləndirilir. Xatırladaq ki, martın 31-i axşam saat 20:48 radələrində Bakı şəhəri Nərman Nərimanov rayonu Həsən Əliyev küçəsində çox mərtəbəli yaşayış binasında yanğın baş verməsi səbəbilə Respublika Təcili və Təxirə Salınmaz Tibbi Yardım Mərkəzinə çağırış daxil olub. Hadisə yerinə dərhal 13 təcili yardım briqadası cəlb olunub. Yanğının qısa qapanma nəticəsində yaranması ilə bağlı ehtimallar var. İki başı bir bədən olan bacılardan biri aşiq olub və ailə həyatı qurub. Bu toydan olan görüntülər bütün dünyada hər kəs tərəfindən diqqətlə qarşılanıb. Digər ikiz nə vaxt aşiq olacaq və bu bacısının ərinə necə yanaşacaq bilmirəm. Amma istənilən halda dünya həqiqətən də maraqlı yerdir, onun sakinləri insanlar isə daha da maraqlıdır. 34 yaşlı Siam ekizlərindən biri Amerika Birləşmiş Ştatlarının ordusunun veteranı John Bowling ilə evlənib. 1996-cı ildən Oprah Winfrey'in şousunda məşhurlaşan Birləşmiş ekiz bacılar Abby və Brittany həyatlarında böyük bir mərhələyə çatıb. Cütlüyün toy videoları hazırda gündəmi zəbt edib. Abby və Brittany başları bir bədəndə yan-yanadır. Onlar qan dövranını və beldən aşağı olan bütün orqanları paylaşır. Abby onların sağ qolunu və ayağını, Brittany isə sol qolunu idarə edir. Bacılar uşaq sahibi olmaq istədiklərini açıqlayıb. Qeyd edək ki, ekizlər 1990-cı ildə anadan olub. Onların valideynləri Patty və Mike Hensel çox riskli olduğunu hesab edərək ayrılma əməliyyatından imtina edib. Ekizlərin ayrılma əməliyyatından sonra hər ikisinin sağ qalma şansının çox az olduğunu bildirib.
Sevgi və qayğıkeşlik insanın sağlamlığına təsir edirmi? Bu sualın cavabını Amerikalı blogger verib. Məsələ burasındadır ki, Ruby adlı bir şəxs sosial şəbəkədə hesab açıb və orada atası olmayan oğlanlara gündəlik məişətdə nəyi necə etmək lazım olduğunu öyrədib. Sosial şəbəkənin də adı Ata Düz Edirəm belə adlandırılıb və nəticədə 400 minə yaxın izləyicisi olan Rubun nəticə itibarilə mənəvi oğullarının sayı məhz bu qədərdir və bir çox analar, tək evlad böyüdən analar da Roba öz minnətdarlığını bildiriblər. Videoda isə Robun atası olmayan övladlara nə öyrətdiyini görəcəksiniz, birlikdə baxaq. Yüz minlərlə uşağa internet ata oldu. Sevgi və qayğı sağlamlığın təməlidirmi? Rob Kini sosial şəbəkə açıb atası olmayan oğlan uşaqlarına sadə məişət təlimatları öyrətmək qərarına gəlir. Sosial şəbəkə kanalının adı Ata Necə Edim adlanır. Rob çəkdiyi videolarda əli ziyandan su axıdanda necə təmir eləmək lazım olduğunu, köynə ütüləməyi, maşının təkərini dəyişməyi, üz qırxmağı, qalstuk bağlamağı və hətta beyzbol oynamağı da öyrədir. Video çarxların sonunda Rob hər qayğıkeş ata kimi səninlə fəxr edirəm, oğul, deyir. Rob bu səhifəni açmağın səbəbini belə izah edir. Nə vaxtsa mən də atasız qaldım və mənə bunları öyrədən heç kəs olmadı. Yaşamaq üçün vacib olan bu bilikləri əziyyətlə və təcrübə ilə qazandım. Bu səhifə ilə atasız oğlanlara, onlara mütləq lazım olacaq bilikləri daha asan və tez üsulla öyrədirəm. Rob Kinin hazırda 400 minə yaxın izləyicisi var. Atasız oğullar şəhərlərdə Robun bu qayğısına görə ona minlərlə təşəkkür kommentləri yazır. Tənha analar isə bu səhifə sayəsində oğullarının daha gümrah əhvalda olduğunu və az xəstələndiklərini bildirirlər. Həqiqətən də sevgi və qayğı sağlamlığın təməlidirmi? Bəs siz necə düşünürsünüz? Hamilə qadınlar nə yeyirsə, gələcək körpənin fizioloji görkəminə təsir edir. Məsələn, əgər qadın unlu yeməkləri yeməyə meyillidirsə, bu zaman uşağın burnu enli olur. Bunu mən demirəm, alimlər iddia edir. Gəlin birlikdə sujetə baxaq. Hər bir insanın üz cizgiləri anasının hamiləlikdə yediklərindən asılıdır. Alimlər qeyd edir ki, zülalla zəngin qidalar gələcəkdə doğulan uşağın burun və çənəsini genişləndirir. Hamiləlik dövründə nə qədər çox protein qəbul edilərsə, mTORS1 olaraq bilinən genlər bir o qədər aktiv olur. İnsan üzünün əsas görünüşü valideynin genləri ilə müəyyən edilsə də, bəzən bacı-qardaşlar bir-birindən tamamilə fərqlənir. Üstəlik, eyni yumurtalı əkizlərin belə bir-birinə bənzəmədiyi faktları var. Bu incə fərqlərin səbəbi elm adamlarını çaşdırıb, lakin onlar ananın yediklərinin dölə fərqli təsir etdiyini iddia edir. Bu iddianı isbat etmək üçün tədqiqatçılar hamilə sıçanlara və balıqlara fərqli qida rasionu verib. Alimlər heyvanların bədənində mTORS1 siqnalını dəyişdirərək doğulacaq heyvanların fizioloji xüsusiyyətlərini dəyişdiklərini bildirib. Təcrübəni həyata keçirən elm adamları iddia edir ki, qida rasionu ilə doğulacaq körpənin burnuna, uca boyuna və yaxud da bədən quruluşuna təsir eləmək mümkündür. Oxumaq sizi sadəcə çevrənizdə, cəmiyyətdə, ağıllı, sözü keçən biri eləmir, həm də ömrünüzü uzadır. İnanmırsınız, bu araşdırmanı izləyin. New Yorkdakı Columbia Universitetinin alimləri Böyük Britaniya və Norveçdən olan həmkarları ilə birlikdə müəyyən edib ki, uzun müddət təhsil almaq insan ömrünü artırır. Araşdırma JAMA Network Open Elmi Jurnalında dərc olunub. Mütəxəssislər 3 nəsildən olan 3101 nəfərin məlumatlarını təhlil edib, onlar DNT-dəki markerlərdən istifadə edərək bioloji yaşı ölçmək üçün epigenetik saat alqoritmindən istifadə edib. Bu, insan hüceyrələrinin ümumi aşınmasını qiymətləndirməyə imkan yaradıb. Tədqiqatçılar bacı-qardaş, uşaq və onların valideynləri arasında qarşılıqlı əlaqələr vasitəsilə ilk dəfə təhsilin təsirlərini müəyyən dərəcədə təcrid edə bilib, bununla da təhsil və qocalmanı əlaqələndirib. Məlum olub ki, hər 2 ildən bir məktəbdə təhsil qocalma prosesini 2-3% ləngidir. Araşdırmada prosesin məhz nə üçün bu cür cərəyan etdiyinə toxunulmayıb. Tədqiqatçılar sadəcə bununla bağlı öz fərziyyələrini irəli sürüb və onlar qeyd edib ki, səbəblər təhsil imkanı olan insanların intizamlı və daha sağlam həyat tərzi keçirməyi ilə əlaqədar ola bilər. Bu
Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Eyni zamanda sağlamolun.az saytından da sizə maraqlı olan xəbərləri oxuya bilərsiniz. Xatırladım ki, xəbərlərə uzman ürək damar cərrahı Arzu Vahidoğlunun sponsorluğu ilə baxdınız. Baku City Hospital'da sizi qəbul edəcək həkimin qəbuluna yazılmaq üçün 050 742 22 33 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz və öncədən yazıla bilərsiniz. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.